Bir daha salam müəllimlər, tələbələr və şagirdlər. Başqa bir hissə ilə sizin qarşınızdayıq yenə. Biz keçən dərslərdə, həndəsə dərslərində çox üzvlərdən danışdıq. Çox üzvlər haqqında mən düşünürəm ki, kifayət qədər geniş danışmışıq. Və bugün çox üzvlərə aid Dövlət İmtahan Mərkəzinin toplusundan məsələlərə baxacaq. İçində təbii ki, onların sadə və eyni mürəkkəb məsələlər olacaq. Başlayaq. Deməli, nömrələrlədir məsələlər. Birinci məsələ nömrə 17-dən başlayacaq. Birinci hissədə prizma və onun elementləri hissəsindən məsələ nömrə baxacaq. Birinci 17-yə. Nömrə 17 dim. Dim. Məsələnin şərtini oxuyuram. Tili A olan kubun diaqonalından onunla kəsişməyən tilə qədər məsafəni tapın. Bir də oxuyuram məsələni. Tili A olan kubun diaqonalından onunla kəsişməyən tilə qədər məsafəni tapın. Gəlin, əvvəl kubu çəkək, görək, ümumiyyətlə, burada nə baş verir? Kubu çəkirəm. Bax, belə bir kub. Kubun oturacaqları bilirik ki, kvadratdır. Kub düzbucaqlı paralelepipeddir. Bu haqda da bilirik artıq. Bəyən biliklərimiz var. Belə, bu kubdur. Gəlin, həmin bu kubu adlandıraq. A, B, C, D, A1, B1, C1 və D1. İndi deyir ki, kubun diaqonalı ilə. İndi təbii ki, əvvəl birinci olaraq kubun diaqonalını çəkmək lazımdır. Əslində, mən düşünürəm ki, mən çəkəcəm B1D diaqonalını. Onsuz da kubun bütün diaqonalları bilmə bərabərdir. Biz bunu göstərmişik. Hətta onun, əgər kubun tili A olarsa, məsələn, əgər tili A-dırsa kubun, onda kubun diaqonalı A kökdüyü şəklində hesablanır. Hətta bunu da ispat eləmək olur. Bu haqda danışmışam. İndi gəlin belə eləyək. Mən diaqonalı çəkirəm. B1D diaqonalı. Diaqonalı çəkdim. Bax, o, bizə lazım olan diaqonal budur. Deyir ki, onunla kəsişməyən tilə qədər olan məsafəni tapın. Gəlin, fərz edək ki, o til də baxın, bu olsun, arxadakı. Rənglədim ki, açıq-aşkar görülsün. Bax, bu tildir, həmin BC tildir. Bu da kubun diaqonalıdır. İndi bizə lazımdır ki, bax, bu tillə bu diaqonal arasındakı məsafəni tapaq. Onu necə eləyəcək? Məsələ ondadır ki, B1D ilə BC eyni bir müstəvin üzərində yerləşmir. Əgər onlar eyni bir müstəvin üzərində yerləşmirlərsə, deməli, belə çıxır ki, B1D ilə BC çarpazdır. Biz deməli, çarpaz, B1D-nin özündə saxlayan düz xətt də, BC özündə saxlayan düz xətt var. B1D düz xətti ilə BC düz xətti çarpaz düz xətlərdir. Və həmin çarpaz düz xətlər arasındakı məsafəni axtarırıq biz. Biz gəlin, indi o məsafəni tapmağa çalışaq. Ondan ötürü nə eləmək lazımdır? Ondan ötürü biz, necə deyərlər, çoxud desək, çarpaz düz xətlər arasındakı məsafə bu çarpaz düz xətləri özündə saxlayan müstəvilər arasındakı məsafədir. İndi biz göstərəcək ki, çarpaz düz xətləri özündə saxlayan müstəvilər bir-birinə paraleldir.
Ve həmin paralel müstəvilər arasındaki məsafə çarpaz düz xətlər arasındaki məsafədir. Gəlin indi onu göstərməyə çalışaq. Bundan ötürü eləyirik. Əgər bu BC ki var, BC ki var, BC lazım da bizə. Onu paralel bu C-ni bunu BC-ni əgər belə deyək də B1D-nin yanına gətirmək istəsək, onu bir də paralel köçürdəcək, yəni elə o AD olacaq. Baxın. Bunu eləb ki paralel gətiririk, baxın bura. Gətiririk bura. Gəlin onu bir də 40-40 xəttlə işarə eləyək ki, yəni onu gətiririk, baxın. Bunlar onsuz da oturacağı kvadratdır, kubun, onlar bir-birinə bərabərdir. Yəni necə deyərlər, biz elə etdik ki, onlar kəsişsinlər belə deyim də. Baxın, B1 deyilən A kəsişir. Və əgər iki düz xətt kəsişirsə, həmin düz xəttləri özündə saxlayan mütləq bir dənə müstəvi var. Baxın, onlar yəni yeni bir müstəvin üzərindədir belə deyək də. Gəlin indi o müstəvini çəkək. Baxın, ondan ötürü mən belə eləyəcəm. Bax, o müstəvi olsun, baxın bu. Yaxşı alınmaq. Gördünüz bu A, B, 1, D. Baxın, A, B, 1, D üç bucaq müstəvisidir. Görürsünüz mü bu? Həll etdik. İndi sonra biz indi belə də eləyə bilərik. Baxın, biz əgər bunu köçürtdük, gətirdik, bax bu müstəvi, həmin müstəvilərdən biridir. Mən indi onu istəyirəm ki, fərqli rənglə ştrikləyim ki, o bilinsin ki, hansı müstəvidir, baxın. Bax o müstəvi, bax budur, baxın. Bax o müstəvi, bax budur. Bax bu müstəvidir. Bax belə, dayanır bu. İndi, əvvəl BC-ni gətirmişdik B1D-nin yanına. İndi gəlin isə, gəlin belə eləyək, B1D-ni BC-nin yanına gətirək. Əgər bunu özünə paralel köçürtsək, mən çalışacağım ki, 3D-də çəkə bilim ki, açıq aşkar görünsün, baxın. 2D-ni. Burada elə bir bərabər parçalar ayırsa. Versiniz. Bunu ora köçürtsək, qırmızı xətlə çəkəcəm mən onu. Bax, o olacaq. Versiniz, köçdü ora. İndi, sonra, indi bunlar ikisi görsünüz, kəsişdirlər. Onları özündə, əmin o kəsişən düz xətləri özündə saxlayan müstəvində çəkirəm. O müstəvidə bax, budur. Gəlin o müstəvində ştrikləyək. Bax, bizdən soruşur. Görürsünüz mü? Bu iki müstəvi ki var, ştriklənmiş müstəvilər. Həmin o ştriklənmiş müstəvilər bir-birə paraleldirlər. Və həmin o müstəvilər arasındakı məsafəni bizdən soruşur. Biz o məsafəni tapmaq istəyirik. Biz onu necə tapacaq? Necə eləyəcəyik? Gəlin, baxaq. Birincisi, iki paralel müstəvi arasındakı məsafəni tapmaq üçün, məsələn, tutaq ki, mən əyanı da göstərə bilərəm. Tutaq ki, baxın, iki müstəvidir. Bir dəqiqə. Baxın, iki müstəvidir. Görürsünüz, bir-birinə paraleldir. Baxın, hazırda bu iki müstəvi. İndi biz əgər istəyiriksə ki, bu iki müstəvi arasındakı məsafəni tapaq, ondan ötürü nə eləməliyik? Buradan eləm ki, bir dənə perpendikulyar endiririk bu müstəviyə. Bunlar paraleldirsə, təbii ki, o ikinci müstəviyədə perpendikulyar olur. Həmin o perpendikulyar düz xəttin bu iki müstəvin arasındakı qalan hissəsi ki var, o bu iki müstəvi arasındakı məsafə olacaq. İndi sual olunur, bəs buradakı perpendikulyar haqqında nə demək olar? Baxın, gəlin belə eləyə əvvəlcən. Bax, mən bu kvadratın diagonalını çəkəcəm, baxın. Kvadratın ikinci diagonalını da çəkəcəm. İndi çəkmişəm, birini çəkəcəm. Bilindiyi kimi, göründüyü kimi, kvadratın diagonalları bir-birinə perpendikulyardır. Biz onu bilirik. Bax, belə. Kvadratın diagonallarının perpendikulyar olduğu bizə məlumdur. İndi. Bəli, nə olur? Bax, belə deyək. Əgər bu bucaq 90-dırsa, bu bucaq 90-dırsa, onda aydın məsələdir ki, bax, bunlar ikisi bir-birinə paralel olduğu üçün, bax, bunlar paraleldir bir-birinə, ona görə bu bucaqda 90 olacaq.
çevirirseniz olacak 90'dı. Sonra ne demek olar? İndi belə etmək olar. Baxın, bax bu mən onu istəyirəm biraz da qarayla, biraz qaraldım ki o məsafə görünsün. Baxın. Buradan bax bura kim olan məsafə. Baba baxın. Bax, bu məsafə ki var. Bu məsafə həm bu müstəviyə, həm də arxadakı müstəviyə perpendikulyardır. Deməli bu məsafə bizdə bu iki müstəvi arasındakı məsafə eyni ilə bizə lazım olan çarpaz düz xətləri, yəni B1D ilə BC arasındakı məsafəyə deyirlər. Yaxşı, indi biz necə göstərə bilərik ki, mən özüm istəyirəm bu vaxta fikirləşirəm, necə göstərə bilərik ki, bu hər iki müstəviyə perpendikulyardır. Gəlin baxmağa çalışaq. Biz artıq bilirik ki, bunlar ikisi bir-birinə paralel olduğu üçün bu 90, bu da 90'dır. Biz bu haqda artıq bizim informasiyamız var, biz onu bilirik. İndi, əgər düz xətt müstəviyə perpendikulyardırsa, perpendikulyar olması üçün, onda o müstəvin üzərindəki ən az iki düz xəttdə perpendikulyar olmalıdır. Biz onların birini artıq bilirik. Baxın, biri, məsələn, bax, bunun buna perpendikulyar olduğunu artıq bilirik. Amma biz başqasını da göstərə bilərik. Baxın, biz hətta deyə bilərik ki, bax, bu bucaq mən fərqləyənə göstərəcəm. Bax, A1B ilə BC var, ha. Onlar da perpendikulyardır bir-birinə. A1B ilə BC bir-birinə perpendikulyardır. Deyəcək, onu haradan bilirik? Deyə bilərim. Baxın, kvadratın, oturacaq kvadratdır. Bu bucağın 90 olduğu bizə məlumdur. Elədir mi? A1B maili ki var, bu müstəvin üzərinə çəkilən mail də A1B. Onun mail, bu mailin, bu bucaq 90 dərəcə olduğu üçün A1B mailin proyeksiyasıdır bu müstəvi üzərindəki. Bu proyeksiya əgər BC-yə perpendikulyardırsa, 3 perpendikulyar haqqındakı teoremə görə A1B-də BC-yə perpendikulyar olmalıdır. Halbuki o perpendikulyardır, AB BC-yə perpendikulyardır. Onda 3 perpendikulyar haqqındakı teoremə görə A1B-də BC-yə perpendikulyardır. Deməli A1B həm BC-yə perpendikulyardır, həm də buna, gəlin bunu adlandıraq da bir dənə buna B1 ştrik deyək istəyirsinizsə. Həmçində BB1 ştrikə perpendikulyardır. Əgər onlar perpendikulyardırsa, deməli A1B bu müstəvin üzərində olan iki düz xəttdə perpendikulyardır. Əgər düz xətt müstəvin üzərindəki iki düz xəttdə perpendikulyardırsa, onda həmin müstəvin özünə də perpendikulyardır. Deməli onda nə alınır? Alınır ki, ən azı iki düz xəttdə bir düz xətt kifayət etmir. Görürsünüz, deməli bu parça ki var, bu parça bax bura perpendikulyardır. Sonra indi əgər bura perpendikulyarlıq ispat olundusa, avtomatik bu müstəvilər bir-birinə paralel olduğu üçün avtomatik bu birisində də perpendikulyar olmalıdır. Deməli, belə çıxır ki, həqiqətən axtardığımız məsafə bu məsafədir. Gəlin bu məsafəyə bir dənə x deyək. Deməli, biz əslində nəyi axtarırıq? Əslində qalsa biz axtarırıq, necə deyirlər, kubun üzlərindən birinin diaqonalının yarısını axtarırıq. Kubun üzü kvadratdır. Ona görə onun diaqonalının yarısı olacaq x bərabərdir. A kökdə 2 bölünsün 2 olacaq. Bax belə. A kökdə 2 böl 2. Həll etdik. Sonra növbəti suala keçirik. Altdan da yaza bilərəm. Nə deyir? Növbəti məsələ 19-dur. 17-dən sonra növbəti sual 19-dur. 19 şəkillədir. Gələn 19-cu şəkli çəkək. Nömrə 19. 19 dim. Deməli, düz bucaqlı paralelepiped verilib. Mən paralelepipedi çəkəcəm. Belə.
paralelepiped adlandırarak A, B, C, D. Burada diye A1, B1, C1, D1. Sonra B1 D diagonalı çekilir. Onu kırık kırık hattından çekilir bizde. Sonra çekilip A1 D diagonalı. Ve burada bir hisse var, o yüzden ştrikliyiblər. Mən o yüzden ştrikliyəcəm, baxın. Yani bu üç bucağın müstəvisini görürsünüz, görün. Baxın, bu hissəni ştrikliyiblər. İndi. Nə verilib, keçək verilən nərə? Düz bucaqlı paralelepipeddir. Xatırladıram, bildiyimiz kimi, əgər paralelepiped düz bucaqlıdırsa, həmçinin o düz paralelepipeddir. AB 12'dir. AB'ni verib bizə 12, üstünə yazdıq 12. AA1 kökdə 7'dir. Hatta biz o da verilib, kökdə 7, yazdım kökdə 7. AD 3 kökdə 2'dir. Gəlin baxaq. AD oldu 3 kökdə 2. Yazdım. Başqa hesabına verilməyib. Deyir A1 B1 D3 bucağının sahəsini tapın. Bax, söhbət gedir bu 3 bucağının sahəsindən. İndi. Neyin əmək olar? Biz avtomatik göstərə bilərik ki, bu ştriklənmiş 3 bucaq düz bucaqlı 3 bucaqdır. İndi sual olunur ki, biz onu necə göstərəcəyik? Necə bilə bilərik biz onu? Necə bilək ki, həqiqətən də o düz bucaqlı 3 bucaqdır? Baxın. Biz onu bilə bilərik necə? Bax, bu tərəfə fikir versəz. Bax, əslində ən sadə yolu nədir? Mən əvvəl ən sadə yolunu deyim. Baxın, belə deyim. Bu düz paralelepiped olduğu üçün bax, bu bucaq 90'dır. Hətta arxadakı bucaq da 90'dır. Yəni A1B ilə A'nın əmələ gətirdiyi bucaq 90'dır. A1B ilə A1'in əmələ gətirdiyi bucaq 90'dır. İndi siz bir şeye fikir verin. Bu bucaqda 90 deyil mi? Baxın, A1D2 var, A1D'nin AA1 B1 B müstəvisi üzerindeki proyeksiyası AA1'dir. Bir de təkrar edirəm. Baxın, A1D2 var bu diagonal. Bu diagonalın A1 B1 BA müstəvisi. Bak, bu müstəvi üzerindeki proyeksiyası, bak, bu deyil, AA1 deyil. A1 B1'e perpendikulyardır. Onda 3 perpendikular hakkındaki teoremə göre A1D de A1 B1'e ne olmalıdır? Perpendikulyar olmalıdır. Bucaq 90'dır. Baxın burada. Ne gel kimse, ben tekrar edemeyeceğim. Kimse eğer tutabilmezse ne demek istediğim bir defa biraz arkaya çevirip tutabilir ki ne demek istedim. Bu bucaq 90 derecedir. O bucaq düz bucağı sürüyor. Ya da başka türlü sadə yolla da həll eləmək olardı. Belə hesab edin ki, siz bunu belə aşırtsanız, aydın məsələdir ki, görəcəksiniz ki, A1, B1 buna perpendikulyar olmalıdır. Açıq aşkar əslində görünür, amma təbii isbat da belə etmək olar. İndi gəlin, bu düz bucağı 3 bucaqdır. Əgər bu düz bucağı 3 bucaqdırsa, bura 12-dirsə, yuxarı da 12-dir. İndi, AA1 kökdə 7-dir, AD isə 3 kökdə 2-dir. A1 D'ni tapmaq lazımdır. Olacaq A1 D'ni necə tapacaq biz? A1 D'ni tapmaq üçün Pifaqor teoremi yazacaq. Yazıq kök altında. Kökdə 7'nin kvadratı olacaq 7. Üstə gələk. 3 kökdə 2'nin kvadratı da olacaq 9 vur 2, 18. Kök bağlanır, bu da oldu 5. Deməli A1 D oldu 5. İndi bu içəri 3 bucaq düz bucaqlıydı. Onun katetləri verilib. 12 və 5. İndi onun sayısını biz tapa bilərik. S3 bucaq A1, B1, D. Bu da bərabərdir. Olacaq 12, vurulsun 5, bölünsün 2. Bərabər olacaq 30. Bu da deyilsin, santimetrlə verilmişdi. Bir deyil, ona diqqət eləyək. Bəli, santimetr olacaq 30 santimetrin kvadratı. Bu sayısını tapdıq.
Ah bela. Sonra. Devam edelim. İndi. Nömrə 22. Bir dəqiqə. 22. Aha, 22 də maraqlı sualdır. Ona görə həll etmək olar onu da. Nömrə 22. Deməli, nə deyir? Məsələnin şərtində. A, B, C, A, 1, B, 1, C, 1 düzgün üçbucaqlı prizmasında A, A, 1 bərabərdir A, B'dir. Bir çəkəcək, gəlin qısa şərti yazaq. A, A, 1 bərabərdir A, B'dir. A, 1, A, B, 1 diagonalı ilə A, A, 1, S, 1, S müstəvisi arasındakı bucağı tapın. Maraqlıdır. Gəlin, əvvəl, belə deyək, düzgün üçbucaqlı prizma çəkək. Düzgün üçbucaqlı prizma. Elə prizmadır ki, birincisi bunun oturacağı düzgün çox bucaqlıdır. İkincisi də bu prizma düz prizmadır. Yəni, prizmanın, belə deyək də, yan tilləri onun həmçinin hündürlüyüdür. Baxın, çəkək. Üç bucaqlı prizma. Söz belə. Adlandıraq. Bu olsun A, bu olsun B, bu olsun C, bu olsun A1 uyğun olaraq, bu olsun B1, bu da olsun C1. Deyir ki, A, A1, AB'yə bərabərdir. Gəlin, hansı hissələr bərabərdirsə, onu qırmızı ilə işarə edək ki, gözə daha dəysin. Baxın, A, A1, bax, bunlar AB'yə bərabərdir. Sonra bizə soruşur AB1 diaqonalı ilə AB1 diaqonalı ilə AB1 diaqonalı çəkmək lazım olacaq. Gəlin onu yaşıl rənglə çəkək. AB1 diaqonalı o baxım budur. O diaqonalla A, A1, S1, S müstəvisi arasındakı məsafəni tapın. A, A1, S1, S müstəvisi. Nə edəcək? Birincisi, əgər prizma düzgün üçbucaqlı prizmadırsa, deməli prizmanın oturacağı bərabər tərəfi üçbucaqdır. Onda, gəlin, üçbucaq olduğunu qeyd eləyək. Eyni şey də yuxarıya aiddir. Bərabər tərəf üç bucaqdır onlar. Belə. Onda biz belə eləyə bilərik. Bax, bu A, B1 ki var, A, B1, A, A1, S1, S müstəvisində çəkilən maildir. Bax, bu yaşıl parça A, A1, S1, S-yə çəkilən maildir. İndi bizə lazımdır ki, mailin müstəvi ilə əmələ gətirdiyi bucağı, ondan ötürü əvvəl mailin proyeksiyasını tapmaq lazımdır. Bundan ötürü mən B1-dən B1 nöqtəsindən bu müstəviyə perpendikular indirəcəm. Aydın məsələdir ki, əgər prizma düz prizmadırsa, düzgün üçbucaqlı düzgün prizmadırsa, onda buradan indirdiyim hündürlük nə olacaq? Baxın, gəl indirəm hündürlük. Baxın, hündürlük indirirəm. Bax, o hündürlük baxın bu olacaq. Yəni başqa sözlə desək, o ora indirdiyim hündürlük ki var. Baxın, indirdiyim hündürlük bax, bu üçbucağın hündürlüyü olacaq. O, həqiqətən də elədir. O, üçbucağın hündürlüyü olacaq. Mən, necə deyərlər, düzdür, məndə belə bir şey var. Mən istəyirəm, onun üzərində onu göstərəm bir dəqiqə. Düzdür, balacadır, amma mənə elə gəlir ki, təsəvvür etməyə... Elə, ha?
sıralayayım. Ne bence yakışı bir şey. Baxın. Əslində təsəvvür üçün mənə gərək çox yaxşıdır. Buna baxın. Baxın, bu prizmadır. Özü hətta bərabər tərəfli olduğu açıq aşkar görünür. Görürsünüzmü? Bax, bu həmin o prizmadır. Fikir verirsinizmi? Yaxşı olar ki, böyük olsun, böyük yoxdur. İndi baxın, həqiqətən də. Baxın, bu müstəvi ki var, bax, həmin bizə... Mən bir də şəkli lövhəyə çevirirəm, baxın. O həmin gördüyünüz yuxarıda A1C1C müstəvisi ki var. Bax burdan baxsaq. Görürsüz burdan baxsaq. Bax bu nöqtədən. Bir dəqiqə. Baxın bu nöqtədən baxsaq. Bax burdan. Fikir verin burdan baxsaq. Burdan baxsaq o müstəvi bax bu arxadakı müstəvidir. Ayda məsələdir ki bu nöqtədən, yəni bax bu karandaşın uzun qoyduğum nöqtədən perpendikulyar endirsəz o nə olacaq? Bu həmin bərabər tərəfli üç bucağın hündürlüyü olacaq. Bak, bu müstəviyə perpendikulyar endirsəz, görərsiniz ki, o bərabər tərəfi 3 bucağın hündürlüyü olacaq. Bak, bu bərabər tərəfi 3 bucağın hündürlüyüdür. Bak, bir də göstərirəm. Baxın, bak, bu 3 bucağın hündürlüyüdür. O budur. Bak, məsələ ondadır ki, indi gəlin o hündürlüyü tapmağa çalışaq. Ki onu biz planimetriyadan hətta əzbər də bilirik ki, o nəyə bərabərdir. O hündürlüyü biz avtomatik tapa bilərik. Gəlin tilinə onu A deyək. Baxın. Bura deyəcəm A. Onda bu məsafə dərhal tapılacaq. Əgər A, A, A-dırsa, Pifaqor teoremindən istifadə edib dərhal tapa bilərsiniz. Mən birbaşa yazacağım artıq belə şeyləri. A vurulsun kökdə 3, bölünsün 2 olacaq. Bax bu məsafə. İndi mən... Artıq perpendikulyar endirdim B1-dən. İndi belə də mailin oturacağı ilə perpendikulyarın oturacağını birləşdirəcəyik. Gəlin onu birləşdirək. Fərqli bir rənglə, yəni yaşılla birləşdirək. Baxın, birləşdirdik. Öyle söz. İndi bizim axtardığımız bucaq. Baxın, mailin özünün proyeksiyası ilə əmələ gətirdiyi bax, bu bucaqdır. Gəlin bu bucağa deyək bir dənə fi. İndi biz bunu necə çəkə bilər? Əgər B1-dən rast ki, mən perpendikulyar endirmişəmsə bu arxadakı müstəviyə. Bu perpendikulyardırsa, onda müstəvin üzərindəki istənilən düz xəttdə perpendikulyar olmalıdır. Deməli, bu bucaqda 90-dır. Yəni, içəridə gördüyünüz bu 3 bucaq var. Ha. O, düz bucaqlı 3 bucaqdır. Bu bucaq 90-dır. Bu artıq məlumdur. Bu bizə məlumdur. Bu nədir? Kvadratın diaqonalı deyilmi bu yaşıl hissə? Bax, bu kvadratdır içəridəki. Bu kvadratın diagonalıdır. Ona görə o isə bizə məlumdur. O yaza bilərəm dərhal A kökdə 2 kvadratın diagonalı. Bax bu. Bu hissə bizə məlumdur. Bu A kökdə 3 böl 2-dir. Bu düz bucaqlı 3 bucaqdır. Əgər bu düz bucaqlı 3 bucaqsa bu hipotenuzdur. Deməli bizə nə verilib? Bizə verilib hipotenuz bucağın qarşısındakı katet verilib A kökdə 3 böl 2 sanki. Bir də hipotenuz verilib. Qarşıdakı katetlə hipotenuz arasında əlaqə yazmaq olar. Onda nə yazacaq? Yazacaq sinus fi bərabərdir. Qarşıdakı katet olacaq A kökdə 3 bölünsün 2 bölünsün A kökdə 2. A-lar gedəcək. 2 düşəcək təbii ki aşağı. Olacaq belə yazacaq sinus fi bu bərabərdir kökdə 3 bölünsün 2 kökdə 2. Bu 2-ni salacaq kökün altına. Ya da belə eləyək. Sürət və məxrəci kökdə 2-yə vuraq irrasionaldan azad etmək üçün. Məxrəci. Onda belə eləyək. Sinus fi bərabərdir. Aşağıda olacaq 4. Yuxarıda olacaq kökdə 6. Əgər sinus fi kökdə 6 bölü 4-dürsə, kökdə 6 bölü 4 mənfi 1-1 parçasına düşür sözsüz. Ona görə yazmaq olar ki, fi bərabərdir. Arx sinus. Kökdə 6 bölünsün 4. Bax belə. O fi bucağı bu şəkildə tapdıq. İndi sonra davam edirik. Məsələ nömrə növbəti sual 26-dır. Gəlin indi 26-ya baxaq. Əslində sual çətin sual deyil, amma eləməyə dəyər. Deyir ki, kubun
İki qonşu üzünün bir təpədən çıxan diagonalları arasındakı bucağın dərəcə ölçüsünü tapın deyir. Kubun iki qonşu üzünün bir təpədən çıxan diagonalları arasındakı bucağı dərəcə ölçüsünü tapın. Əslində bunu da biraz əyani görmək olar. Baxın. Bu həmin o kub, kubik, rubik. Baxın. Bir təpədən, bax bu təpəni götürsək, bu təpədən çıxan iki qonşu üz, bax, qonşu üz olsun biri bu, biri bax bu. Bu diagonalı çəkəcəyik, baxın bu diagonal bax budur. Bir də bax bu diagonalı çəkəcəyik. Düzdür? Onlar arasında bucağı tapmağı soruşur, görürsünüzmü? Heç bunu heç çəkməyə ehtiyacı yoxdur. Baxın bu diagonalı çəkdik, bu diagonalı çəkdik, bir də bax bu diagonalı çəksəz. Onda bak, bu üç bucaq beraber tərəf üç bucaq olmayacaq mı? Hər üç tərəf kubun üzünün diagonallarından təşkil olunub. Beraber tərəf üç bucağın da bütün bucaqları bildiyimiz kimi 60 dərəcədir. Yəni, heç bir çəklişə mənə gələr ehtiyac yoxdur. Bu cevap dərhal 60 dərəcə olacaq. Sonra devam edirik. Məsələ nömrə 26-nı həll etdik. Məsələ nömrə sonra gəlir 30. 30-u biz bir dəqiqə. Düzdür, 30-cu məsələyə baxacaq. 30-cu məsələ necə deyərlər, çox vacib abituriyentlər çox xüsusən çox vacib məsələlərdən biridir. Ona görə onu həll etmək olar. Nədir o vacib məsələ? Nömrə 30. Deyir ki, M bucaqlı prizma için uyğunluğu müəyyən edin. Birinci, M verilib 5. İkinci, N verilib 8. Üçüncü, N verilib 10. İndi burada əslində nədə söhbət gedir? Deyir ki, nə bilim, A variantında deyir, 12 üzü var. B'de deyir 40 diagonalı var, C'de deyir 15 dili var, D'de deyir 10 təpəsi var. Bütün üzləri 4 bucaqlıdır. Birincisi gəlin elə A variantına müzakirə eləyə. 12 deyir üzü var. Gəlin baxaq. Söhbət prizmadan gedir. Prizmanın üzlərinin sayından danışırıq. Necə də? Məsələn 4 bucaqlı prizmadan söhbət gedirsə, gəl. 4 bucaqlı prizmanın hamınız bilirsə 6 üzü var. Biz onu necə tapırıq? Baxın, mən bir dənəsini belə göstərirəm. Bu şeylər ki var, bunları əzbərəmək lazım deyil, ha. Baxın, dövbuzalı prizma. Mənə məsələn, kubu götürmək olar, tutaq ki də. Görürsünüz, kubun özünün 6 üzü var, görürsünüz mü? İndi məsələn tutaq ki, 3 bucaqlı prizma olsa, onun 500 olacaq. Nə bilim, 6 bucaqlı olsa, onun olacaq 800-ü. Yəni, biz bilirik ki, prizmanın, ümumiyyətlə, prizmanın üzvlərinin sayını tapırıq. Ondan ötürü, məsələn, deyək ki, M bucaqlı prizmadırsa, M bucaqlı prizmanın M plus 2 sayda üzü var. M plus 2. M plus 2 üzvlərin sayıdır. İndi baxaq, bizə nə deyirdi? Deyirdi ki, 30-cu məsələdə, 30 elədim, 31 oxudum. 30-da darıcı üzü demir. Məsələn, burada üzdən bağlı olaraq deyə bilərəm. Bir dənə yazılıb ki, qəribə nədir bilirsinizmi? Mən 31-i yazmışam. Yəni, nömrəni dəyişək. 31. Aha, 12 üzü var. 12 üzü baxaq. N-dən 2 vahid böyük 12 verməlidir. Burada 5-li 2 vahid böyük 7 verəcək. 2 vahid böyük 10 verəcək, 2 vahid böyük verəcək 12. Deməli, 12 üzü olan hal 3-ə uyğundur. Kənardan yazırıq, 3-ə uyğun gəlir A. Mən belə eləməyəcəm. Aşağı yazacağım, 1. Qabağına da yaza bilərdik ama 2, 3. 3-ə uyğun gəlir A.
Sonra növbəti bütün üzləri 4 bucaqlıdır. Gəlin əvvəl buna baxaq. Bütün üzləri 4 bucaqlıdır. Məsələ ondadır ki, bütün üzləri 4 bucaqlıdır. Bunların hansına desək yalan olacaq. Niyə görə? Çünki ən azından oturacaq burada 5 bucaqlıdır, burada 8 bucaqlıdır, burada 10 bucaqlıdır. Bütün üzləri bunun 4 bucaqlı olan heç bir variant burada yoxdur. Sonra 12 üzü müəyyənləşdirdik. Sonra yazılıb, əvvəl keçirik tilə. 10 təpə nöqtəsi var yazılır. Əvvəl təpə nöqtəsi var. 10 təpə nöqtəsi. Baxaq. Əgər 4 bucaqlı prizmadırsa, onun var 8 təpəsi. Yəni 2 endir təpələrin sayı. İndi baxaq. Bizdə neçə təpə nöqtəsindən danışır? 10 təpə nöqtəsindən. Baxın. Hansın 2-yə vursaq cavab 10 eləyər. 2 n. Baxın. 2 vur 5 eləyəcək 10. 2 vur 8 16. Burada olacaq 20. Biz amma 10 lazımdır axı. Deməli, 1-ə uyğun gələcək 10 təpə nöqtəsi var. Yəni, 1-ə D uyğun gələcək. Sonra, keçirik tilə. 15 tili var, deyir. Yəni, baxaq görə, tili neçədir? 4 bucaqlı prizmanın tillərinin sayı 12-dir. Yəni, 3N sayda til olmalıdır. 3N sayda til olmaq nə deməkdir? Yəni, bunlardan hansı 3-ə vursaq, 15 eləyər. Baxın, o yenə 1-dir. Deməli, belə çıxır ki, 15 tili var. 1-ə həmçinin S-də uyğun gələcək. Sonra yerdə qaldı bir dənə 40 diaqonalı olan variant. Prizmanın diaqonallarının sayı necə tapılır? Prizmanın diaqonallarının sayı, əslində qalsa biz onu ispat etmişdik ki, prizmanın diaqonallarının sayını tapmaq üçün diaqonal kəsiklərinin sayını tapıb onu 2-yə vurmaq lazımdır. Yəni, ümumi ifadə bu şəkildədir. N vurulsun, N çıxılsın 3. Lazımdır ki, bizə tapaq ki, N-in yerinə bu qiymətlərdən hansını qoysaq, cavab 40 eləyəcək. İndi N-ə 5 qoysaq, olacaq 5 vur 2, olacaq 10. N-ə 8 qoysaq, 8, bu tərəf olacaq 5, 8 vur 5 eləyəcək 40. Deməli, belə çıxır ki, 2-yə uyğun gələcək bu. 40 diaqonalı var. 2-yə uyğun gələcək 5. Bax, belə. Qaldı bir dənə bütün üzləri 4 bucaqlıdır, o heç birisində təbii ki, uyğun gələ bilməz. Həll etdik burada. Oldu 30-cu məsələ. Sonra, indi keçirik ikinci bölməyə, prizmanın səddinin sahəsinə. İkinci bölmədə birinci məsələ 8-dir. Gəlin, baxaq. İstəyirəm, elə buradan yazım, nömrə 8. Nə deyilir? Deyir, prizmanın bütün üzləri tərəfi 8 cm və iti bucağı 60 dərəcə olan romdur. Prizmanın tam səddinin sahəsini tapın. Heç şəkil çəkməyə ehtiyac belə yoxdur. Sadəcə bir dənə nəyə göstərəcəm ki, romda baxın, rombun bütün tərəfləri bir-birinə, rom bütün tərəfləri bir-birinə bərabər olan paraleqramdır. Baxın. Tərəfi 8-dir. İti bucağı da 45 dərəcədir. Elədir mi? Onda biz rombun sahəsini dərhal tapa bilərik. Necə? Belə bir formul var. Göstərmək də olur onu. S bərabərdir. S1 deyə də 1 olduğu üçün. S bərabərdir. A kvadrat vurulsun sinus alfa. Bu rombun sahəsidir. Onda biz bundan istifadə edəcək. Bu rombun sahəsini tapa bilərik. Gəlin tapaq. S1 bərabərdir. Alfa yenə deyirəm tərəflər arasındakı bucağıdır. Belə. Əslində qalsa, mən tərəflər arasında bucaq deyirəm, orada fərqi yoxdur. Siz bu bucağı gətirib qoydunuz, ya bu bucağı gətirib qoydunuz. Çünki bu iki bucağın cəmi 180-dir. Əgər iki bucağın cəmi 180-dirsə, o bucaqların sinusları bir-birinə bərabərdir. Baxın, A-nı yenə 8 yazanda oldu, 8-in kvadratı vurulsun sinus 45 dərəcə. O da bərabərdir, 64 vurulsun kökdə 2 bölünsün 2. 2-lər getdi, burada qaldı 32. Bu da bərabər olacaq 32 vurulsun kökdə 2. Deməli, birinin sahəsini tapdıq. Əgər prizmanın 600-ü var və söhbət 4 bucaqlı prizmadan gedir. 4 bucaqlı prizmanın 600-ü varsa və hər bir üzrünün sahəsi də budursa, onda biz tam səddinin sahəsini bizdən inansın soruşur. Bizdən soruşur, öyle tam səddinin sahəsini. Nömrə 8-də. Bəli. Tam səddinin sahəsini tapmaq üçün 6-ya vurmaq lazımdır bunu. Olacaq bərabər də 6 vurulsun S1. Bərabər.
Olacak 6 vurulsun 32 kökte 2. Biz tabii ki bura santimetrenin kvadratı yazalım. Burada yazmalarında vahitler yanında beraberdir. Böylece 192 kökte 2 santimetrenin kvadratı. Deməli belə çıxır ki, tapdıq ki bu prizmanın tam səthinin sahəsi 192 kökte 2 santimetrenin kvadratıdır. Sonra devam edirik. 8'i de elde ettik. Nömrə 21. Gəlin baxaq. Yavrum 21'i elde edək. Nömrə 21. Tam səddinin sahəsi, yan səddinin sahəsindən 50 metrin kvadratı çox olan düzgün dördbucaqlı prizmanın hündürlüyü 3 metrdir. Tam səddinin sahəsi. Gəlin bir də düzgün dördbucaqlı prizma çəkək. Təbii ki, bu prizmanın oturacağı düzgün dördbucaqlı, yəni kvadrat olacaq. Bunu çəkirəm. Belə. Gəlin bunu adlandıraq. Düzgün prizma özü düz prizmadır. A1 B1 C1 D1. Yan tam səddinin sahəsi yan səddinin sahəsindən 50 metrin kvadratı çoxdur. Nə yaza bilərik? Yaza bilərik tam səddinin sahəsi bərabərdir yan səddinin sahəsi. Üstə gələk 50 metrin kvadratı. Və hündürlüyü də 3-dür. Təbii ki, düzgün prizma düz prizma olduğu üçün hündürlüyü elə yan tildir. Yəni, bax, budur. Buna yaza bilərik, H bərabərdir 3 metr bizə verilib. İndi deyir ki, prizmanın yan səddinin sahəsini tapın, deyir. Yəni, bizdən S yanı soruş. Biz təbii ki, düz prizmanın, belə deyək də, ümumiyyətlə, biz prizmanın hər şeyi haqqında danışmışıq. Düz prizmanın yan səddinin sahəsini necə hesablayacaq biz? Gəlin, baxaq. Yan səddinin sahəsini hesablamaq üçün mən demişdim necə hesablayırlar bunu. Bundan ötürü oturacağın perimetrin, hal-hazırda bizdə oturacaq, bizdə necə deyilər, kvadratdır. Kvadratın perimetrin, kvadratın perimetri olacaq 4A, bunu vuracaq H-a, yan səddin sahəsinə. Belə, indi tam səddin sahəsini bəs necə hesablamaq lazımdır? Tam səddin sahəsini hesablamaq üçün yan səddin sahəsinin üzərinə, yəni 4AH yazırıq. Üzərinə bir də biz gəlməliyik nəyi? Bir də gəlməliyik oturacağın sahələrin. Oturacaq kvadratdır, bunun sahəsi A kvadratıdır. Yuxarıdakində sahəsi A kvadratıdır. Olacaq üstə gələk A kvadrat. Yəni, 2A kvadrat, çünki 2 dənədir. Bax belə. İndi bu tapdığımız münasibətləri gətirib yuxarıdakı münasibətdə yerinə qoyaq. Baxın burada. Ona görə nə olacaq? Olacaq, əslində, faktiki olaraq nə alınır bilirsinizmi? Əgər tam səddin sahəsi, yan səddin sahəsində 50 metrin kvadratı böyüdürsə, elə bu 50 metrin kvadratı faktiki olaraq görürsünüz nədir? 2A kvadratıdır. Dərhal onu yazmaq olar. Elə-elə də yazacaq. 2A kvadratı. Yəni, başqa sözlə, bu sizə verilən oturacağın sahələrinin cəmidir. 2A kvadratı bərabər olacaq 50-yə. A kvadratı bərabər olacaq burada 25-ə. A bərabər olacaq buradan 5 metrə. Deməli, tili tapdıq olub 5 metr. 5 metri tapdıq. H bizdə verilib 3 metr, gətirib burada yerinə qoyub yan səddin sahəsini tapmaq olar. S yan bərabərdir. Olacaq 4 vurulsun 5 metr, vurulsun 3 metr. O da bərabər olacaq 60 metrin kvadratı yan səddinin sahəsi. Sonra, davam edək. Məsələ nömrə
Axırıncı əldə elədiyimiz 21 idi. İndi keçirik məsələ nömrə 26-ya. Gəlin, bu məsələyə baxaq. 26. Nömrə 26. Yan səddinin sahəsi 120, yəni qısa verilənlərdə yazaq. S yan 120 olan düz prizmanın oturacağı diaqonalları D1 bərabərdir 6 və D2 bərabərdir 8 olan romdur. Bu prizmanın hündürlüyünü tapın deyir. Bu prizmanın hündürlüyünü tapın. Əslində bu məsələni həll edəndə heç düşünürəm ki, şəkil çəkmək çox önəmli deyil. Biraz təsəvvür etmək lazımdır. Əgər söhbət düz prizmadan gedirsə, yaxşı, gəlin çəkək, çünki abituriyentlərimiz də yəqin ki, baxırlar, bəlkə təsəvvür edə bilmədilər. Baxın, düz prizmadan söhbət gedir. Düz prizma. Düz prizma düzgün prizma deyil. Düz prizma odur ki, yan dir, oturacağın müstəvisində perpendikulyardır. Və deyir ki, oturacağın diaqonalları, gəlin oturacağın diaqonallarını göstərək, fərqli rənglə. Bu diaqonalların biri verilib 8, o birisi 6-dır. Oturacaq romdur, deyir. Belə. Biz bilirik ki, təbii ki, bu perpendikulyar olduğu, bu rombun hündürlüyü bu da h. Rombu deyirəm, prizmanın hündürlüyü h-dır. İndi biz artıq nə bilirik burada? Biz əgər deyirsə ki, rombun tərəfi A olsa, onda biz yan səddin sahəsi necə yaza bilərik? Yan səddin sahəsi necə tapılırdı? Oturacağın perimetri, yazaq gəlin bu şəkildə, P oturacaq, vurulsun təbii ki, h. İndi oturacağın perimetrini biz buradan tapa bilərik. P oturacaq bizdə. P oturacaq. Bərabər olacaq 4 A-ya. Qaytarsan bunu yerinə onda yan səddin sahəsi olacaq S yan. Bərabər olacaq 4 A vurulsun H olacaq. İndi qalır bir dənə nəyi tapmaq? A-nı tapmaq. Çünki biz H-ı tapmaq üçün yan səddin sahəsini bilirik. Bir dənə A-nı da tapsaq, məsələ əllə olunur. Axı, rombun diaqonalları ilə onun tərəfi, ümumiyyətlə, paraleqramın diaqonalları ilə onun tərəfləri arasında planimetriyada münasibət var. O necədir? D1 kvadrat, yəni diaqonalların kvadratları cəmi, paraleqramın kvadrat tərəflərinin kvadratları cəminə bərabərdir. İndi romda bütün tərəflər bir-birinə bərabər olduğu üçün bu olacaq 4 A kvadrat. İndi biz buradan D1, D2-nin yerinə qoyub A-nı tapa bilərik. Olacaq 6-nın kvadratı. Üstə gələk 8-in kvadratı bərabər olacaq 4A kvadratına. Bu, bizə verəcək 100, yəni 4A kvadratı bərabər olacaq 100-ə. Buradan olacaq sanki A kvadratı bərabərdir 25-ə, A bərabər olacaq 5-ə. Biz A-nı tapdıq, A oldu 5. İndi A 5-di, S-yan verilib, biz buradan H-ı tapa bilərik. Gəlin, əvvəl formuldan H-ı tapaq, H bərabərdir S-yan. Bölünsün 4 A. Onda S yan bizdə 120-dir. Bölünsün 4 A. 4 vur 5 elədi 20. 120 bölü 20 olacaq 6. Deməli, biz H-ı tapdıq. H oldu 6. Sonra məsələ nömrə 32 də yazıla bilər. Gəlin 32-ni də yazaq. 32-də yaxşı suallardan biridir. Nömrə 32. Baxaq. Deməli, bizə verilib bir dənə kub yenə çəkəcəyik.
abituriyentler ekseriyyeti fəza cisimlerini çəkə bilmirlər. Mən həmişə onlara deyirəm, indi online deyirəm artıq. Ki onu çəkmək üçün yol nədir? Odur ki, çoxlu çəkmək lazımdır. Yəni evdə boş olanda mütləq fəza cisimlərini çəkin vərəqdə. Birindən deyək ki 10 dənə çəkin, 15 dənə çəkin. Onda vərdiş alanı alacaq. Mən orta məktəbdə elə vərdiş alanı yaratmışdım özümdə. Ona qədər o yaxşı üsullardan biridir. İndi adlandırılıb kub, yəni şəkil bizə verilib. A B C D yuxarıda A1 D1 C1 B1. Deyir ki C1 K KC-yə bərabərdir. Aha. Bir dəqiqə. Buradan belə bir şey çəkiblər. Baxın, mən onu fərqli rəyinə çəkəcəm ki görünsün. Deməli o elə bir A təpəsindən C1 C-nin düz ortasına bir dənə parça çəkilib. Bu K-dır və burada bizə deyir ki bu parçalar bir-birinə bərabərdirlər. Sonra deyir AK 6-dır. Ana AK, yazalım üstünə AK-nın. AK 6-dır bizdə. Deyir ki kubun tam səddinin sahəsini tapın. Kubun tam səddinin sahəsini gəlin yazaq. Kubun tam səddinin sahəsi 6A kvadratdır. Yəni biz əgər A kvadratını necəsə tapsaq, ya A-nı tapsaq, artıq kubun tam səddinin sahəsini tapacaq. Onun üçün nə edəcəyik? Baxın. Əgər bura A-dırsa, kubun tili A-dırsa, onda bura nə qalacaq? Baxın. Bura qalacaq A bölü 2. Çünki bu onun yarısıdır. Digər tərəfdən, əgər biz kubun oturacağının diagonalı çəksək, kub düz prizmadır. Yəni, yan til oturacaq müstəvisindən perpendikulyardır. Əgər oturacaq müstəvisindən perpendikulyardırsa, onda oturacaq müstəvisindəki istənilən düz xəttə perpendikulyardır. Bu o deməkdir ki, bu bucaq 90-dır. Yəni, A, K, C düz bucaqlı üç bucaqdır. İndi, bu tərəf əgər A-dırsa, onda oturacağın diagonalı olacaq təbii ki, A kökdə 2. İndi, bax, bu gördüyünüz üç bucaq, açıq-aşkar görünür ki, o düz bucaqlı üç bucaqdır. Katetlərdən biri A kökdə 2-dir, o birisi A bölü 2-dir, o birisi isə hipotenuzda 6. İndi ora biz Pifaqor teoremi tətbiq edə bilərik. Yaza bilərik belə, A bölünsün 2-nin mötərizə kvadratı, üstə gələk A kökdə 2-nin mötərizə kvadratı, bərabərdir 6-nın kvadratı. A bölü 2-nin kvadratı olacaq, A kvadrat bölünsün 4. Üstə gələk, burada olacaq 2A kvadrat bərabərdir 36-ya. İndi gəlin belə eləyək. Məxrəcdən əvvəl azad olaq, hər tərəfi 4-ə vuraq. Olacaq A kvadrat, üstə gələk, 8A kvadrat bərabərdir 36 vur 4. Yazıram hələ 36 vur 4, vurmuram onları bir. Oldu belə. Baxın. A kvadrat plus 8A kvadrat bizə verəcək 9A kvadrat bərabərdir. 4 vurulsun 36-ya. Hər tərəfi 9-a bölsək, bunlar gedəcək, qalacaq burada 4. A kvadrat bərabər olacaq 16-ya. İndi A-nı tapmağa ehtiyac yoxdur. Çünki mən bunu hər tərəfin 6-ya vuracam. Hər tərəfi 6-ya vursaq, olacaq 6A kvadrat bərabər olacaq 96-ya. Axı 6A kvadrat tam səddin sahəsi idi axı. Demək tam səddin sahəsi açıq-aşkar ki gözümüzün qabağındadır. O oldu 96. Bax belə. Deməli bu kubun tam səddin sahəsi 96 imiş. Sonra 29-u da 29-da həll etməli idik, 29-u həll etmədik elə bura. Yox, 29 sonra gəlir, 29-u həll etməmişik. Bu da yaxşı sualdır, bunu da həll etməli lazımdır, 29-u. Bu da verilən suallar hamısı bir-birindən maraqlıdır.
Bakın. Silerik. Nömrə 29. Nə deyilir? Deyilir ki, yan səhdinin sahəsi 6-ya bərabər olan... Gəlin, əvvəl qısa verilənləri yazmaq lazımdır. S yan 6 olan... Bir dəqiqə. Düzgün 6 bucaqlı prizmanın böyük diagonal kəsiyinin sahəsini soruşur. Əvvəl gəlin, 6 bucaqlı prizmanı çəkək. Düzgün 6 bucaqlı prizma. Düzgün 6 bucaqlı prizma. A adlandıraq B, C, D, Y, F. Yuxarıda yazaq A1, B1, C1, D1, Y1, F1. İndi bizdən soruşur, deyir ki, böyük diagonal kəsiyi. İndi maraqlı olan nədir bilirsinizmi? Biz göstərmişdik ki, ümumiyyətlə, düzgün prizmanın diagonal kəsiyi düz bucaqlıdır. Yəni, diagonal kəsiyi nədir? Bir üz üzərində olmayan, iki yan tilindən keçən kəsikdir. İndi biz burada, baxın, məsələn, tutaq ki, bax, belə bir şey eləyə, baxın sizlə. Deyək ki, məsələn, bu diagonalı götürdük, baxın. Diagonal kəsiklərdən birini göstərirəm, baxın. Bax, bu diagonal kəsikdir, baxın içəridə, bax, işte deyəcəm. Maraqlısıdır ki, bu diagonal kəsiyin sahəsini tapanda siz ne edəcəksiniz? Prizmanın yan tiliyin vuracaqsınız bax bu diagonala. Onda bu sahəsini tapmış olacaqsınız. Bizə bunlar içərisindəki ən böyük sahəli olan lazımdır. Amma siz hansı diagonal kəsiyi çəkirsiniz, çəkin. Siz isə bax birini də çəkək, baxın. Məsələn, tutaq ki, bir də bunu çəkirəm, baxın. Bunu göstərirəm, tutaq ki, baxın. Orada fikir verirsiniz, orada da yenə bu tili vurursunuz diagonala. Bu nə deməkdir? Bu o deməkdir ki, böyük diagonal kəsiyi tapmaq o deməkdir ki, o böyük diagonala uyğun gələn kəsiyi olacaq. Çünki hər dəfə siz kəsiyin sahəsini tapanda o diagonala buna vuracaqsınız. Bu sabitdir, yəni bütün kəsiklər üçün. A1 tili bütün kəsiklər üçün sabitdir. Ona görə böyük sahəni tapmaq üçün böyük diagonal lazımdır. Biz də artıq 6 bucağının diagonalının hansının böyük olduğunu bilirik. Baxın, onu çəkirəm sizə. O, bax, budur. Baxın, o budur. Bax, söhbət bax, bu kəsikdən gedir. Bax, biz bu kəsiyin sahəsini tapmaq istəyirik. Bundan ötürü nə edəcəyik? Bizə bir deyəsən, o sahəsini soruşurdu da. Bir dəqiqə. Bəli, onun sahəsi soruşur. Buna biz deyəcəyik H. İndi, baxın, böyük diagonal. Biz artıq bilirik planimetriyadan ki, orada böyük diagonal, əgər biz deyərlər, 6 bucağın tərəfinə A desək, onun böyük diagonal olacaq 2A. İndi deməli, biz o kəsiyin sahəsini tapmaq istəyiriksə, S, A, A1 baxın D1, D D1, D kəsiyin sahəsini tapmaq üçün neyə lazımdır? 2A-nı vurmaq lazımdır aşağı. Bu bucaq 90-dır sözsüz düz prizmadır. Olacaq 2A vurulsun H. İndi baxın bəs prizmanın yan səhdinin sahəsi nəyə bərabərdir? Yan səhdinin sahəsi bərabərdir. Oturacağın perimetri yəni 6A 6A vurulsun H. İndi 6A vurulsun H-ı biz necə yaza bilərik? Esyan bərabərdir. Onu yaza bilərik 3 vurulsun 2A vurulsun H.
Baxın, 2AH nədir bizdə? 2AH bu kəsin sahəsi deyilmi? Bu 2AH. Onda esyan nəyə bərabər olacaq? Esyan bərabər olacaq 3 vurulsun S A A1 D1 D. İndi biz buradan S A1 D1 D-ni tapacağıq. Olacaq S A A1 D1 D. Bu beraber olacak esyan bölünsün 3 olacak. Esyan da tapmışıq. Olacak 6. Olacak 6 bölünsün 3. Olacak 2. Deməli, həmin kəsiyin sahəsi bizdə var və həmin kəsiyin sahəsi bizdə 2-dir. Sonra devam edirik. İkinci bölmə işi ilə də hələlik qurtardıq. Ola bilər ki, başqa əlavə suallar da olacaq yenə. İndi keçirik piramidaya. Piramida və onun elementlərinə. Piramidada birinci məsələ 8-dir. Gəlin baxaq 8-ə. Nömrə 8. Məsələnin şərtini oxuyuram. Bir dəqiqə görüntüyə bir dənə baxaq. Görək görüntüdür. Hər şey qaydasındadır. Hə. Nömrə 8. Hündürlüyü 6 cm, apofemi 10 cm olan düzgün dördbucaqlı piramidanın oturacağının perimetrini tapın deyir. Gəlin, əvvəl dördbucaqlı piramida çəkək. Düzgün, oturacaq kvadratdır. Piramida düzgün dördbucaqlı. Gəlin adlandıraq A, B, C, D, təpə nöqtəsindən deyək S. Hündürlüyü 6 cm-dir. Düzgün piramida ilə piramidaya deyirdi ki, birinci iki şərt qoyulurdu. Birinci onun oturacağı düzgün çox bucaqlı olmalıdır, bu bir. İkincisi də onun hündürlüyü oturacağın mərkəzindən keçməlidir. Hal-hazırda bizdə oturacağın mərkəzi təbii ki, diaqonalların kəsişmə nöqtəsidir. Gəlin o hündürlüyü çəkək. Fərqli rəylə çəkəcəm onu. Bu hündürlükdür və hündürlük bizə deyəsən verilib. Bir dəqiqə baxım. Hündürlük bizə verilib 6. Verildi 6. İndi bizdən apofemi də verilib. Apofem də 10 verilib. Apofemi, ümumiyyətlə, düzgün piramidanın bütün apofemləri bərabərdir. Onda apofemlərdən birini çəkirik. Baxın, məsələn, bu tərəfə olan hündürlüyü çəkirəm apofemi. Uca oldu 90. Bu olacaq 10. Verilib. İndi gəlir o nöqtəsi ilə, məsələn, bu nöqtə ilə. Bu nöqtədə deyək, tutaq ki, bir dənə nə bilim, M nöqtəsi. O ilə M-i bir-birinə birləşdirək. Bizdən nəyi soruşur? Bir də ona baxırıq. Bizdən soruşur oturacağın perimetri. Yəni, P oturacaq. Təbii ki, oturacağın tərəfinə qədər biz A desək, onda oturacağın perimetri bərabər olacaq bizdə 4A-ya. İndi qalır A-nı tapmaq. Neyəcəyik? Biz avtomatik deyə bilərik ki, bu bucaq var, bu bucaq 90 dərəcədir. Biz ona haradan deyirik? SM ABCD-yə çəkilən maildir, bu qırmızı parça. OM isə ABCD-ki SM-in ABCD-dəki proyeksiyasıdır. ABCD müstəvi üzərindəki proyeksiyasıdır. Əgər mail özü bu müstəvin üzərindəki CD düz xəttinə perpendikulyardırsa, onda 3 perpendikulyar haqqındakı teoremə görə, daha sonra onun tərsi olan teoremə görə, OM də CD-yə perpendikulyar olmalıdır. Yəni, 3 perpendikulyar teoremə o çıxır ki, o bucaq 90-dır.
Hindi. Eğer o buzlar 90'dısa, onda belə çıxır ki, bu OM aydın məsələdir ki, A'nın yarısıdır. Yəni azından çıxır ki, bu orta xəttdir artıq. Orta xətt oturacağın yarısına bərabər. Yəni OM-i, OM bərabərdir A bölü 2. Dən halıcı artıq biz buna nə yaza bilərik? A bölü 2 yaza bilərik. İndi artıq bu üç bucaq, düz bucaqlı üç bucaq da avtomatik bilirik ki, A bölü 2 bizdə bərabər olacaq 8-ə. Çünki Pifaqor ədədləridir. Buradan A-nı tapa bilərik. A bərabər olacaq 16-ya. İndi A-nın 16 qiymətini gətirib burada A-nın yerinə yazacaq. Onda olacaq P oturacaq. Bərabər olacaq 4 vurulsun 16. 4 vur 16 edəcək 64. Bunu da həll etdik piramidada. Mən oturacağım. Perimetri oldu 64. Silirəm. Məsələ nömrə 9. Düzgün üç bucaqlı piramidanın yan tili A, üzləri arasındakı bucaq isə, yan üzləri arasındakı bucaq isə 2 fi-dir. Oturacağın tərəfin uzunluğunu tapın. Gəlin indi baxaq. Bir dənə düzgün üç bucaqlı piramida çəkirəm. Düzgün üç bucaqlı piramida. Oturacaq bərabər tərəfi üç bucaqdır. Hündürlüyü də oturacağın mərkəzindən keçir. İndi gəlin piramidanı əvvəl çəkək. Görək elə burada nə olacaq. Tabii görmürük kırık kırık. Ne oldu? Düzgün olduğu için oturacağın tərəfləri eynidir. Gəlin oturacağın tərəfini yan tilinə A deyə bilər. A, A, A. Oturacağın tərəflərinə biz B-lər deyək. B, B. Və xatırladım ki, biz B-ni tapmaq istəyirik. Bir də bizə verilib yan üzlər arasında ki, bucaq verilib. O bucaq 2 fi-dir. İndidən deyim ki, bax bu yan üzlər ki var. Məsələn, bu üzlər o arxadakı üz. Baxın, o belə dayanıb. Belə. Belə dayanıb, baxın o. O iki üzün arasındakı məsafə, yəni söhbət gedir bu iki üzlü bucağın xətti bucağından. İki üzlü bucağın xətti bucağını qurmaq üçün adətən nə edirlər? Kəsişmə tilindən hər iki üzə perpendikulyar qaldırırlar. Hər iki üzün üzərində olmaqla, daha hər iki üzün üzərində olmaqla perpendikulyarlar qaldırırlar. O perpendikulyar arasındakı bucaq iki üzlü bucağın xətti bucağı olur. İndi biz belə eləyəcəyik. Deməli, nə eləyəcəyik? Baxın, gəlin adlandıraq A, bu olsun B, bu olsun C, bu nöqtə deyək S. Baxın, biz A nöqtəsindən, bax, bu yan üzə fikir verim, bura bir dərək perpendikulyar endirəcəm mən. Endirdim. İndi B nöqtəsindən də yenə o tərəfə perpendikulyar endirəcəm. Yendirdim. İndi burada bir haqlı sual meydana gəlir ki, mən hardan qarantiyasını verəcəm ki onun ki, o perpendikulyarlar eyni nöqtəyə düşürlər. Maraqlısıdır ki, onun qarantiyasını biz verə bilərik, yoxsa baxaraq dərhal. Necə? Fikir verin, bu üç bucağla arxadakı üç bucaq eyni üç bucaqlardır. Baxın, hətta fikir verin, bu üç bucaq A-A-dır tərəfləri, bunda tərəfləri A-A-dır, oturacağı da B-dir, bunun oturacağı B-dir, görürsünüz mü? Və oturacaq eyni üç bucaqlarda eyni, hər şey eynidir. Oturacağın təpəsindən yan tərəfə hündürlüyü endirmişsə, eyni üç bucaqlarda o eyni bir nöqtəyə düşməlidir. Başqaca ola da bilməz. Üç bucaqlar tamamilə eynidir, endirdiyimiz üç bucaq mütləq eyni nöqtəyə düşməlidir. Başqa cür ola da bilməz orada. İndi bunu həll etdik. Sonra nə alırıq? Və 2 fi-ni də işarə eləyək. Bu bucaqda bizdə 2 fi-dir. Yeri gəlmişəm, onu deyəcəkdim. Fikirdən çıxdı. Baxın, hündürləri endirdik, görürsünüz mü? Yenə indi məsələ elə bil ki, tərsi olan məsələyə gəlirik də, baxın. Burada elə bil ki, sanki yuxarı bu müstəvin üzərində olmaqla bir hündürlük qaldırmışsınız. Burada da bu müstəvin üzərində olmaqla bir hündürlük qaldırmışsınız. Onlar arasında qalan bucaq 2 fi olacaq. Deməli, axta deyilən bucaq bu bucaqdır. Həmin o 2 fi-dir. Xətti bucaq, ikiyüzlü bucaq, xətti bucaq 2 fi-dir. Sonra başqa nə demək olar? İndi lazımdır tapmaq, amma biz belə eləyəcəyik. Mən indi
Bu kəsişmə nöqtəsindən bir dənə tutaq ki, deyəcəm bir dənə D. D yox idi məncə, bəli. İndi D nöqtəsindən bir dənə bura hündürlüyü endirəcəm, baxın. Hündürlüyü endirdim. İndi bu parça təbii ki, aydın məsələdir ki, bu parçaya bərabərdir. Çünki ən azından bu tərəf ortaq tərəfdir. Bu tərəfdə bu tərəfə bərabərdirsə Pifaqor teoremindən çıxır ki, bu parça, yəni AD BD-yə bərabərdir. Bax AD parçası BD, yəni bu göyrəyində olan parçalar bərabərdir bir-birinə. İndi baxın, onda belə çıxır ki, bu bərabər yanlı üç bucağın bu yaşıl rəngdə çəkdiyim onun hündürlüyüdür. Onun hündürlüyü həmçinin tən böləndir, həmçinin də mediandır. Deməli onda mən nə yaza bilərəm? Yaza bilərəm ki, bu parçanın uzunluğu ki var. Bu parçanın uzunluğu yaza bilərəm B bölünsün 2. Çünki bura B demişdiksə bu mediandır. Həmçinin bu bucaq ki var. Bax deyə bu bucaq. Bu bucaq təbii bu bucağa bərabərdir. Bu bucağı biz deyə bilərik fi. Bunu demək olar. Digər tərəfdən bir maraqlı bir şey də var burada. Baxın. BD bunu da elə işarə eləmişik. Gəlin buna bir K deyək ki. K. Buna K deyək ki. Biraz mən danışmaq rahat olsun. BD SK-ya perpendikulyardır. Çünki bu bucaq 90-dır. AD SK-ya perpendikulyardır. Çünki bu bucaq 90-dır. Deməli oradan çıxır ki SK bu müstəvir üzərində olan iki düz xəttə perpendikulyardır artıq. Onlardan biri BD-dir. O birisi AD-dir. Əgər düz xətt verilmiş müstəvi üzərindəki iki düz xəttə perpendikulyardırsa, onda düz xətt müstəvin özünə də perpendikulyardır. Əgər düz xətt müstəvin özünə də perpendikulyardırsa, onda həmin müstəvin üzərindəki istənilən düz xəttə perpendikulyardır. Deməli, nə alınır? Alınır ki, bu bucaq 90-dır. Yəni, o düz bucaqlı üç bucaqdır başqa sözlə desək. Digər tərəfdən, biz S-lə bunu da birləşdirə bilərik. Gəlin, bunu da birləşdirək. Rənglər qalmadı. Baxın. Birləşdirdik. Artıq biz görürük ki, bu düz bucaq, üç bucaq. Artıq buradan da hər şey tapılacaq. Necə? Necə eləyəcəyik bunu biz? Baxın. Bu bucaq fi-dir. Bu, əgər B bölü 2-dirsə, biz bu hipotenuzu tapa bilərik. Necə? B bölü 2-nin bu hipotenuzu olan nisbəti bu bucağın sinusudur. Çünki bu bucaq 90-dır axı. Onda nə yaza bilərik? Yaza bilərik ki, B bölü 2-nin, gəlindən yazaq, B bölü 2-nin bu parçaya, yəni AD-yə olan nisbəti bucağın sinusudur. Sinus fi. Buradan AD-ni tapa bilərik. AD bərabərdir. B bölünsün 2, vurulsun sinus fi. AD tapıldı. Əgər AD-ni tapdıqsa bu yolla, AK da B-dirsə, buranı biz nə edə bilərik? Pifaqor teoreminə görə tapa bilərik DK-nı. Çünki, aydın məsələn ki, bu bucaq 90-dır, bu düz bucaq 3 bucaqdır. Baxın, nə əqiqətən də, bu bucaq 90 idi, baxın. Bu hipotenuzdur bizdə. Onda hipotenuzun kvadratından, baxın, buranı çıxsa kvadratın, onda bu parçanı almış olacaq. Mən onun üzərinə birbaşa onu yazıram. Olacaq kök altında, B-nin kvadratı çıxılsın, bax, bunun kvadratı. Yəni, B kvadrat bölünsün 4 sinus kvadrat fi. Sonra, İndi əgər bu parça A-dırsa, buranı da tapmışıqsa, onda A-dan bunu çıxsaq, buranı tapmış olaraq. Yazaq onda, buranı yaza bilərik. Yaza bilərik A çıxısı, həmin bax bu kök, bu kökü kopyalayıram ora. B kvadrat çıxısı B kvadrat bölünsü 4 sinusun kvadratı fi. Digər tərəfdən. Digər tərəfdən. İndi, baxın, bu til A-dırsa, bura B bölü 2-dirsə, Pifaqor teoreminə görə, bax, bu göyrəkli parçanı tapa bilərik, bax, buranı. Bura nə olacaq? Olacaq kök altında.
Olacaq A kvadrat çıxılsın B kvadrat bölünsün 4. Kökü bağladıq. Digər tərəfdən, əgər bura B bölü 2-dirsə, onda biz, belə deyək də, buranı tapa bilərik, bu yaşıl hissəni, bax buranı. Bura B bölü 2-dirsə, bura Fi-dirsə, biz B bölü 2-ni bu bucağın kotangensinə vursaq, bu yaşıl hissəni tapa bilərik. Yaza bilərik, B bölü 2 vurulsun kotangens Fi. Düşünürəm, çətin hələ J arxada qaldı, baxın. B bölü 2 katangens fi buradır. Bura bax budur. Bir de hipotenuz. Bu düz bucağı, üç bucağı ve pifagor teoremini tətbiq edəcəm. Onda olacaq. Hipotenuzun kvadratı, yəni bax bu. Bunun kvadratı dərhal kökdən çıxacaq. Dərhal yazırıq. A kvadrat çıxılsın B kvadrat bölünsün 4. Sonra bax bu. Bunun kvadratı olmalıdır. Onu ayrıca yazacaq. A çıxılsın kök altında. B kvadratı çıxılsın B kvadratı bölünsün 4 sinus kvadratı fi bunun mötərizə kvadratı yazdıq. Bir də qaldı bu. Üstə gələk. Artıq bu bizə lazım olmayacaq. Bunu mən silirəm. Bu nə olacaq deyib burada? Yazmışam baxın üstünə B bölü 2 katangens fi olacaq. B kvadratı bölünsün 4 katangens kvadratı fi. Başlayaq. A kvadrat əslində mən sizə bir şey deyim mi? Mən əslində belə bir şey eləyə bilərəm. Baxın, bu B kvadratı bölü 4-ü keçirəcəm sağa və B kvadratı bölü 4 burada da var, burada da var. B kvadratı bölü 4-ü də mötərizə xaricində çıxaracağım. Bax, o ikisində. Bax, bundan, bir də bax bundan. Onu keçirdirəm, bax bu tərəfə. Onda olacaq mötərizədə 1 plus katangens kvadratı fi. Plus. Bir dərə qaldı bu. Bu açmaq lazımdır. Olacaq nə? A kvadrat çıxılsın 2A vurulsun kök altında. B kvadrat çıxılsın B kvadrat bölünsün 4. Sinusun kvadratı fi. Kök bağlanır. Bir də bunun kvadratı. Olacaq üstə gələk B kvadrat çıxılsın. B kvadrat bölünsün 4 sinus kvadrat fi. A kvadratına fikir verin. Biri sağdadır, biri soldadır. Onlar islah olunurlar. Yine maraqlı olan baxın bura. 1 plus katangens kvadratı fi nədir? 1 böl sinus kvadratı fi deyil mi? İndi bu 1 böl sinus kvadratı fi isə bu ifadə ilə bu ifadə fikir verin. Bunlar əks hədlərdir. Fikir verirsiniz. Bax, bunlar da getdi bir-birinə. Onda nə qalacaq? Qalanı yazaq. Qaldı B kvadratı. Gəlin belə yer. Biz B-ni tapmalıyıq da. 2A-nı keçirdi yerə o tərəfə. 2A keçdi. Vuruldu kökün altında. B kvadrat, çıxılsın B kvadrat bölünsün 4. Bu 1 böl sinus kvadratı fi'ni hissedirsiniz burada. Baba 1 böl sinus kvadratı fi. 1 böl sinus kvadratı fi'ni yerinə mən yazacağım 1 plus kotangens kvadratı fi. Yaza bilərəm, trigonometrədəki eynilikdən. Bu bərabərdir B'nin kvadratına. Davam edirik. Lazım olmayacaq artıq. Bu lazım olmayacaq. Mən baxaq görə nə qaldı? İndi B-ni tapmaqdır məqsəd. Hər iki tərəfi kvadrata yüksəldirik. Olacaq 4A kvadrat mötərizədə. Burada qalacaq B kvadrat çıxılsın. B kvadrat bölünsün 4 mötərizədə 1 plus katangensin kvadratı fi bərabər olacaq B üstü 4. Buram açaq. Olacaq 4A kvadrat. B kvadrat. Çıxılsın. Bunu içəri vuranda olacaq
A kvadrat B kvadrat vurulsun 1 plus katangens kvadratı fi beraberdir B üstü 4'e. Şimdi B sıfırdan fərqli kəmiyyətdir. Ona göre her tarafı B kvadratına bölsək. B kvadratına bölsək. Bak, bu gedəcək. Bu gedəcək. Burada kalacak B kvadrat. İndi B kvadrat burada da belə bir şey yazacak. Yazacak ki 4 A kvadrat. Gəlin sizə A kvadratında bu ikisindən möhtərizə xaricdən çıxardaq. Olacaq A kvadrat möhtərizədə. Burada kalacak 4. Çıxılsın. Bu çıxıb. 1. Çıxılsın. Katangens kvadrat fi. Bərabərdir B kvadrat. İndi baxın. 4 çıx 1 elədi 3. Oldu A kvadrat. Vurulsun 3 minus katangens kvadrat fi. Bərabərdir B kvadrat. İndi buradan B'ni tapaq. B bərabərdir. Təbii ki bu ifadə kökün altında olacaq. Amma A kökdən çıxacaq. Qalacaq A. 3 minus katangens kvadrat fi. O budur. Ah belə. B bərabərdir A vurulsun kökün altında 3 minus katangens kvadratı fi. Bu məsələ çox yaxşı məsələymiş həqiqətən də. Niyə görə? Çünki hamısı hərflərdir. Hatta hərflər olanda mən o məsələləri çox sevirəm. B bərabərdir A vurulsun kökün altında 3 minus katangens. Orada da A bizə verilmişdi, bir də fi verilmişdi və ondan asılı bir ifadə aldı. Kök altında 3 minus katangens kvadratı fi. Bax belə, hələlik burada saxlayırıq. Məsələ həllinin birinci hissəsi yalnız bundan ibarətdir. Oldu. Sağ olun.